Salam, bugün sizinlə birlikdə tənliyin ikinci hissəsini davam edirik. Deməli, uşaqlar, bugün daha çox çıxmaya aid tənliklər işləyəcəyik. Toplamaya aid tənlikləri keçən videoda izah elədim. Deməli, çıxmanın komponentlərini birinci bilməliyik. Azalan, çıxılan fərq. Azalanı tapmaq üçün burada gördüyümüz kimi bu məchuldur. Məchul. Çünki bilmirik. Bu məlumdur. Çünki bunu bilirik. Bu isə bizim fərqimizdir. Aha. İndi qaydamıza baxırıq. Azalanı tapmaq üçün fərq ilə çıxılanı toplamalıyıq. Birinci videonu dayandırıb bunu qayda dəftərinə köçürürük. Ümumiyyətcə burada mənim yazıqlarımın hamısını qayda dəftərinə yazmağınız tövsiyə olunur. Azalanı tapmaq üçün, yəni A bərabərdir. Nə etmək lazımdır? Fərq ilə çıxılanı toplamalıyıq. 103 üstəgəl 72. A bərabərdir. A bərabərdir. 103-ün üstünə 72 gələndə neçə eləyir? 175. Biz bunu tapdıqdan sonra gətirib burada A-nın yerini qoyub hesablayırıq. 175-dən 72 çıxanda 103 edirmi? Bəli, edir. Deməli, biz düzgün hesablamışıq. 2. 80 çox B bərabər 25. Bu dəfə gördüyünüz kimi azalan verilib, çıxılan verilməyib. Yəni, məchul olan çıxılandır. Bu da bizim fərqimizdir. Qayda. Çıxılanı tapmaq üçün azalanın fərqi çıxmalıyıq. Çıxılanı tapmaq üçün çıxılan B bərabərdir. Nə edirik? Azalandan fərqi çıxırıq. Yəni, 80-dən 25-i çıxırıq. B bərabərdir. 80-dən 25 çıxanda neçə edir? 55. Yəni, bu qədər məncə yadda qaldı. Yəni, 55-i gətirib burada yerinə qoyub hesablasanız, görəcəksiniz ki, B-nin yerinə qoyub hesablayanda görəcəksiniz ki, cavab 25 alınır. Gəlirik bura. Tapşırıq biraz daha çətinləşib. Əslində çox da çətin deyil. Bu olduğu kimi qalsın. Biz cavabı sadələşdirək. Cavab nədən ibarətdir? 320 üstəgəl 48. 320 üstəgəl 48 gələ bilərik də. Yəni bunu bizə verib zaten. Neçədir? 368. C-ni necə tapa bilərik? Baxaq. Azalan, çıxılan fərq. Məchul olan nədir? Azalandır. Məchul olan azalandır. Azalanı tapmaq üçün nə etmək lazımdır? Gəlirik qaydamıza. Azalanı tapmaq üçün fərq ilə çıxılanı toplamalıyıq. Yəni, fərqimiz budur, çıxılanımız da budur. 368-in üzərinə 215 gəlsək, C-nin cavabını tapa bilərik. 583 edəcəkdir. Yəni, istəsəniz bunu gətirib C-nin yerinə qoyub hesablasaz, görəcəksiniz ki, həqiqətən cavab düzgündür. 4-ə baxaq. 4 biraz da cıqqanda qəliz versiyadır. Çox da qəliz deyil əslində. Baxaq. 3A çıxa. Burada çox sadələşdirməli hissə var. Daha doğrusu, əsas buradır. Bizə A-ları bir dənə A eləməliyik. Yəni, 3A-dan 1A-nı çıxmalıyıq. Bu 1A deməkdir. 1-i ümumiyyətcə yazmırıq əslində, amma hesablayanda beynimizdə bunu 1 kimi tutmalıyıq. 3A-dan 1A çıxanda neçə edir? 2A edir. 2A pis. Bunun cavabı oldu 2A. Bunu yazdıq bura. İndi ardından davam edək. Ardında çıx qoyub, biz də çıx qoyaq. Ardında 16 qoyub, biz də 16 qoyaq. Ardında 34 qoyub, biz də 34 qoyaq. Bu qədər. Sadələşdi mi? Sadələşdi. İndi bunu biraz da sadələşdirək. Bu bizim məchulumuzdur, bilmirik. Yəni, dəyişəni var. Dəyişən hərfdir. Yəni, məchuldur. Bu məlumdur, 16-dır verir. Bu da bizim fərqimizdir, bunu da bilirik. İndi, məchul azalanı tapmaq üçün bilirik də, birinci azalan gəlir. Azalan, çıxılan, fərq. Azalanı tapmaq üçün nə etmək lazımdır? Azalanımız nədir? 2A-dır. 2A-nı tapmaq üçün nə etmək lazımdır? Azalanı tapmaq üçün fərqi çıxılan ilə toplamalıyıq. 34-ün üstünə 16 gəlməliyik.
ki A qalsın yerində. 34-ün üstünə 16 gələk. 50. A-nı tapmaq üçün. Keçən videoda mən vurmanın tənliyini qısa şəkildə izah eləmişdim. Bu vur deməkdir ortada. Bu bizim vuruğumuzdur. Məlum vuruqdur. Çünki bilirik də 2-dir. Məlum vuruq. Vuruq. Bu bizim məchul vuruğumuzdur. Məchul vuruq. Eləmi? Bu qədər. Vuruğu tapmaq üçün sadəcə bölməliyik. Yaxşımı? Toplama olanda çıxırdıq. Vuruq olanda da bölürük. Çox sadədir. Yəni 50-ni bölməliyik 2-yə. Biz bunu çubuqlu böləndə cavab 25 alınacaq. Yəni dediyim kimi istəsəniz 25 ədədini gətirib burada A-nın yerinə qoya bilərik. Belə. Gələn videoda da iki tərəfli çıxma təmlinlər barədə danışacağıq.